Bakı Dövlət Universitetinin Qazax filialında Xocalı soyqırımının 25-ci il dönümü ilə bağlı təşkil olunan toplantıda Azərbaycanın üzləşdiyi işğal və etnik təmizləmə siyasətinin tarixi mərhələləri və bu kontekstdə ermənilərin Azərbaycana köç tarixi, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin təfərrüatları, Xocalı soyqırımı barədə söhbət açılıb. Bildirilib ki, 20-ci əsrdə Azərbaycan xalqına qarşı törədilən soyqırımlarından ən ağırlısı Xocalı faciəsidir. Bu soyqırma Azərbaycan tarixinə ən kədərli səhifələrdən biri kimi daxil olub. O da vurğulanıb ki, bu ağrılar Qazaxdan da yan keçməyib. Rayonun 7 kəndi işğal edilib. Bunun nəticəsidir ki, bugün Qazaxda 275 şəhid ailəsi, 377 Qarabağ müharibəsi əlili, 2310 Qarabağ müharibəsi veteranı və 7902 məcburi köçkün var. Sonra Xocalı soyqırma adlı film nümayiş etdirilib.